4 эфиrdədir. Telefonlarımızda 492 16 20 və 69 74 SMS nömrəmiz açıqdır. Mən bir telefonu da qəbul edeyim. Alo. Alo. Bəli. Salamu alaykum. Va alaykum salam. salam. Bağışlayın, siz Bakıdan Əhməd din rahat eləyirəm. Buyurun zəhmət. Raz. Həkimlərə sualım var idi. Buyurunuz, buyurunuz. Deməli üzr istəyirəm mən çiməndə bədənim ləkələk olur. Aha. Qıpqırmızı qızarır. Da. Qırmızı ləkələr olur. Ya yumru yumru ləkələk olur da qolumda, göyrümdə, ayağımda. Elə belə ləkədir, qırmızı qırmızı böyük deyil, böyük ləkələr. Bu ancaq isti su çiməndə olur da, isti suda. Yo, yox, yox, fərq eləmir. İstisiz soyuqsa olsun, istisiz isti olsun. Sonra bir yarım saatdan sonra o, kəpək kimi böyük böyük, kəpək kimi tökülür. Aha. aha. Mən elə bir müraciət etmişəm həkimlərə. Elə bir kimsə deyir, bu malxəstəlikdir. Kimsə də deyir, ixtiyoz xəstəliyi dir. Bu nədir əslində? Yəni tam tam hələ ki bir diaqnoz qoyulmayıb. Yo, tam gəlmirmi? Amma amma bir şey sizdən bir şey soruşum. Yəni Aha. o deyirsiz ki, həmin o qırmızı ləkələrin yeri e, neçə müddətdən sonra kəpək kimi olur, tökülür? Yəni qutarmır da, elə belə həmişə kəpək verir, kəpək verir, baş belə belə. Elə bir, bir qaynayır orada kəpək. Aha. Baş belə. Sizə qaşınma. He, kimsə o qaşınma olmur heçnə. Əş, mən çorab geyinirəm, ya çıxardımı görüm, kəpək kimi tökü, qolumdan kəpək kimi tökülür. Həkimlər müəyyən edirəm, gələr... kimsidir ki, o mal xəstəliyi nəsbə belədir, kimsidə deyir ki, çədir, ixtiyoz xəstəliyidir. Bu yalnız ya, çoxalırsınız da, ixtiyoz deyir, ixtiyoz çəksə. Bəli, çoxalır, çoxal. Elə bir ki, mövsümüdə də yayda olur, qışla çox vaxt. Mən başa düşdüm uşağım, elə. Aydın oldu. Təşəkkür edirəm. Çox sağ olun. Sualınıza görə çox sağ olun. Bu tərlemələrin nəticəsində olan, onun mövsümü yaz girib keçir köbələk xəstəliyi deyirlər. Ondan da o kəpək kimi olur, ləkə olur. Yayda çoxalır olar. Onun öz müalicəsi var. Bu artı hazırda yaxşı müalicəyə ehtiyac duyur. Hmm. Ləkə də ki olur, görsən, arta da bilər, o artır. Kivəndə hmm. üzə çıxır. Hmm. Onun tüddüyünü xəssə hiss edir. Elənsə, elənsə bu vannalar qəbul etsə daha yaxşı olar. Məsələn, e yayda dənizə getmən məsləhətdir. Tərəmənin qarşısı alınmalıdır. Bir də ləkəyə görə, e, o qribkiyə görə müalicə görə, həm daxili No, açı götməlidir, həm də yerə çükmələr var hazırda. Həqiqatdan, burada naftalan vannalarından istifadə etsə yaxşı olmazmı? Yox, o kimi eləmirik. Eləməyəcəyik. Ancaq o daxildən də məcib götməlidir. Qripkiyə görə dərmanlar atmalıdır. Məsələn, hmm. nistatin, nistatini 2-2-4 dəfə atmalıdır. Hmm. Yəni nistatinin Çox indi bəli, çox adlarını çəkməyə varır, var. var. Çəkməyə çəkmirəm, onlar əvəziyə. Bir də yerinə onun da növləri var. O həmin giləkənin, gripin, göbələk xəstəliyinin çox növü var. Məndən çox onun növü hmm. var. Ona həkim görə bilməlidir. İxtiyaz tamamilə başqa şeydir. İxtiyaz deyir bu. Təşəkkür edirəm. Başqa şey olur. Dulxanım, əlavəniz var? Əl əlavəm odur od ki, o od mütləqdir. Vayna olunmalı ki, dəqiqləşsin göbələyin növü və yanaşı hansı başqa mikroblar da var. Elə biorezonansdan keçsə bu vallar. İstəsə gəlsə biz də aptekdən keçər ordan. Biz onun daxilindəki olan bütün mikrobları təyin eləyərik, nədir Hı. və həmin mikroba, göbələklərə və hansı göbələrlə də çox növdədir. Hı. Hans, bəziləri çətin keçən olur, bəzi hmm. yüngül formadadır. Ona aid bitki yığımı daxilə hmm. mütləq qəbul etsin və hmm. eyni zamanda orada allergik fond varsa o da özə çıxacaq. Hmm. O varsa ona qarşı da bitki verərik, məsləhətdir. Təşəkkür edirəm. Bayaq bir, edir. bir ə, tamaşaçımız zəng vurdu, gözüyünə bağlı. Mən ona söz verdim ki, biz o buyurs, buyurs, Hı. Buyurs, buyurs, Hı. Yalışın, biz söz. Buyurun, buyurun, alçı müəllim. Biz söz verdik ki, ona ki gözlə bağlı biz müəyyən bir, bir bitki, yeməkləri deyəcək ki, o göz nuru biraz artsın. Buyurun. Ümumiyyətlə görmə qabiliyyətinin zəifləməsini aradan qaldırmaq üçün e, vasitələr çoxdur. Bunlardan biri də e, qaragilə meyvələrinin qəbuludur. Qaragilə meyvələri ümumiyyətlə görmə qabiliyyətini çox gözəl şəkildə artırır. Adətən yer kökü Yəni daha çox yer çökü istifadə olunmalıdı. Elə yerə gəlmiş şey o mövzuya uyğun qabızlıqlarda da yer çökü bütün şəkildə qəbul olunması daha effektivdir. Yer çökü yəni A vitaminə, E vitaminə çox zəngindir. Ona görə görmə qabiliyyətini çox gözəl artırır. Təşəkkür edirəm. Çox sağ olun aşım deymişlər, insanda yaddaşda da çox gözəl təsir göstərir. Alzheimer xəstəliklərində çox gözəl effekti var. Görmə xəstəliyində də həmçinin gözün xəstəyimiz demiş, amma birinci növbədə həkimə müraciət etəsiniz. İkinci də təbii üsullardan bal da gözəl, çox gözəl onun effekti var. Yaxşı bal, təmiz balı hər axşam gözünə sürtsə sürtüb yatsa yaxşı kömək göstərir çoxsa olun bir də bir də məsələn balıqlardan hə, balıq okean balıqlardan gəlin istifadə eləsin fosfordan zəngin üstündür. olan i̇stifadə. balıqlardan istifadə eləsin okean balıqları oldu siz də yəqin bura bir əlavəsiz olmamısınız deyir bir də resept deyir dəm qoy istifadə eləsin demək götürmək lazımdır maya otu 50 qram gülün bahar 50 qram və qara qınıq 50 qram yarım litr 70 dərəcəli spirtə əlavə edilir, 20 gün saxlanılır, 20 gündən sonra süzmək lazımdır. Bax, buna yarım çay qaşığı dəsə 15 damcı gündə 3 dəfə qəbul etsin. Yaxşı köməkdir, yəni kömək edir, yəni. Təşəkkürəm. Bir də mən bu kök haqqında danışanda bir balaca bir ə, ə, əlavə edim ki, kökdən çox məhsullar hazırlamaq olar, xüsusən də kökün şirəsidir, özüdür. Amma mən kök yağını məsləhət görürəm ki, bundan istifadə etəsinlər. Xüsusən də elə bax bu gözdə də. Kök yağı həm xarici yaraların Sağalmasında həm mədə xəstəliyində, mədədədə olan xorolarda yaxşı təsir göstərir. Amma kök yağını necə hazırlamaq lazımdır? Təxminən yarım kiloqram kök yuyulur, üzü təmizləndəndən sonra üstünə ə, yarım kiloqram rafinə olunmayan yağ tökülür və bu qaynanılana qədər ə, sax, ə, çatdırılır. Qaynama temperaturuna çatdırılır. Sonra ə, bu bir müddət saxlanılır, yəni hardasa 3-4 saat saxlanılır, soyudulur. Və bu təkraram bir 2 dəfə belə təkrar olunduqdan sonra isə həmin məhsul sıxılır, kök oradan götürülür. Götürülən yağ isə daxilə gündə 3 dəfə bir xörək qaşığı yeməkdən təxminən yarım saat və yaxud da 1-25 dəqiqə qabaq daxilə qəbul olunur. Bu həm göz xəstəlikləri üçün, həm də demək mədə xəstəlikləri üçün, həmçinin də xaricdə yaralar olanda, məsələn, əlin üstündə və yaxud da hər hansı bir ayaqda filanda o yaraların sağalmasında çox gözəl təsir göstərir. Alo? Aleykümə, salam, aleykum salam. Aleykum salam. Mən bir çox problemim var, ona görə həpsam dəvərmək istəyirəm, pişə bilmirəm. Buyurunuz. Amma düşmüsünüz Bu, <laughs> indi? Bəli. Amma indi düşdüyünüz şükür Allah'a. Buyurunuz. Çox sağ olun. Bu mədə ağrısı amma belə yeyirəm, iştaham olmur da mənim dediyim arada dərman aldım onunla sən dərman mən sorayırıq ya istifa olmur da amma bir də belə qarnımda mədə ağrısı bütün qarnıma ağrılar dolub ayaq yolma tez-tez gedirəm tez-tez gedirsiniz amma rahatsızlıqıdır da so evlənə məhlul göstərmişəm deyirlər ha düzəldərsən düzəlir haldır heç sad yoxsən də yenə həmin şeydə yenə baş verir üzü istəmləc istə yoxlaması siz tez-tez gedirsiniz də hər neçə vaxtda belədə gün ərzində Tez-tez gedirsiz, isə? Bəli, bəli, elə bir qarınım ağrıyanda tez-tez gedirəm ay həkim. Sizin analizini vermişsiz sizə? Vermişəm, hər bir aranızdan vermişəm. Qarşı. O da dantş sanı var, onu yoxlanmışsınız sizdə? Orda mikloq Biz bakteriyozu yoxlanılıb. Bakteriyozu yoxlanılıb. Heç heç bir şey dedilər, yoxdur. Yadlıqla düzgün mərədə yazmırlar. Elə bir Yo. Qarınım indi qarın ağrısı, iştahı azsam, sənə yardım edərəm, kök fasondur qarınım. Baxın, mən sizə bir şey soruşum. Yəni bu neçə müddətdir belədir? Bu da əsasən bilir ki. Bir şey də sual verəcəm sizə. Gastrit və yaxuddakı hər hansı bir ə, kalit xəstəliyi bundan qabaq siz keçirmisiniz və yaxuddakı hansı bir diaqnoz qoyulubmu? Yo, yo, heç bir şey yoxdur, e, yoxdur. Xəstəni dediyimdə, göbələklərdə çox vaxt belə olur. Baırsax göbələsi, ütkü xəstəliyi, baş forması olur. Əkiyyəntəsiz yani bu xəstəmiz müraciət edib, burada remlə diaqnozu təsdiq olunmalıdır. Onda təmiz e, anazi düzgün yerdə düzgün seçim yapsın. E, yerdə diaqnoz görünür ki, tam hə. yoxlanmalıdır. Mədəatı vəzisi, bir də kaliti daxil daxili orqanlar yoxlanılmalıdır. Çox sağ olun. Mən Əyalçın müəllim, sizə də bir e, vaxtımı çox ilə azdı. Ilə Mən ilə istirdim ilə ki, bir ilə qısa cavablandıraq. Qısa olaraq demək olar ki, yəni çobanyası bitkisinin, adaçayının, pavod qabığının dəmləməsindən istifadə edə bilərlər. Eyni zamanda qastren çayı bütün yaş dövrlərində, isə hallarda istifadə olunur. Uşaqdan böyüyə qədər hər yaş dövründə bir də yaxşı olar ki, yəni, qastren çayına yanaşı eyni zamanda qəbul eləsin e ferment preparatları çünki enzimlərdən də Bəli, enzimlərdən apteklərdən müraciət edib ola bilər. Qasirənçayla yanaşı uzun müddət qəbul edilməlidir. Qəbul olunan qidalar az az qəbul olunmalıdır, testsiz qəbul olunmamalıdır. Yağlı bədən ağrılı ilə dolur niyə görə? Çünki orada burajeniy məsələsi o Ki onun fermentlər kifayət qədər çatışmır. Mədəsədə də problem, yeyilməməsi olur. Ola bilər ferment çatışmır. Kifayət qədər ə, mədə şirəsi doğru düzgün istehsal bəl olunmur. Bəl Nəticə etibarıyla köplər yaranır, ağrılar verir və s. və s. 1 ay müddətində qastren çayından qəbul eləsin. Fermentlərlə yanaşı, eyni zamanda qəbul olunan qidaları e, az yağ olmaqla yanaşı, tez-tez qəbul eləsin. Çox sağ olun. Ulduz xanım. Orda bir bir qədər solmaq çəyi şey və sarray çoban yastığı qoymusunuz. Bir o nəsə bir Bu resept zəng edən tamaşaçımızın tamaş cavabı olacaq. tamaşaçının cavabı olacaq. Bundan istifadə etsin, qoy diqqətlə qulaq asın və götürsün, yatsın. Çünki bu elə bir reseptdir ki, ümumiyyətlə insanda həzm prosesini, prosesini normallaşdırır, həm də su-duz mübadiləsini və böyrəklərin fəaliyyətini yaxşılaşdırır. Bu buna qədim Tibet resepti deyilir. Yəni qədimdən qalıb bu resept. Biz də burada istifadə olunur. Solomas çayı 100 qram, bu solomas çayıdır 100 qram. Bu bütün ötkəsəsinin öt, öt şirəsini mədə-bazə kömək edən bir bitkididir. Dazotu 100 qram götürülür. Dazotu da yenə mədə-bağırsaq, həzm əsəb sisteminə təsir edən bir vasitədir. Çoban yastığı, çoban yastığı da 100 qram. Çoban yastığı da yenə Ümumiyyətlə bütün iltihabı götürən ən güclü bitkilərimizdən biridir. Həzm sisteminə kömək edir. Bir də bayaq göstərmişdim toza ağacının tumurcuğu burada istifadə Dövə olunur. 100 qram, 100 qram, 100 qram. Hamsa 100 qram olması. Hərəsindən. Demək, hər hər demək solmaz çiçək 100 qram, dazotu 100 qram, çoban yastığı 100 qram və toza ağacının tumurcuğu 100 qram. Hı -hı. Bunlar hamısı həvək dəstədə un şəklinə salınır, üüdülür bəbuçur şəkildə olmalıdır. Bu artıq onun un şəklə salınmış olmasıdır. Bəli. Qarışdırıldıqdan sonra demək, hamsı bəli, hamsı bir yerdə qarışdırılır. Bunu demək axşamdan götürmək lazımdır. 2 xörək qaşığı. Bax bu üyüdülmüş. Hər hansı bir qabda, məsələn, belə bir şüşə banket tökmək olar. Aha. 2 xörək qaşığı. Xörək qaşığı çox da böyük olmayan olmalıdır. Aha. Və bunun üzərinə 2 stəkan, yəni 400 qram qaynar su əlavə edilir. Bunu yaxşıca qarışdırmaq lazımdır. Və səhərə qədər saxlanılır. Bəli. Ya? Və bunun ağzını hər hansı bir tənzif və ya bir yüngülcə örtüb səhərə qədər saxlamaq lazımdır. Demək, səhər bunu yuxudan durandan sonra süzmək lazımdır. Bunun hamısı süzülür. Yəni hazır olundan sonra. Aha. Mən yarım süzdüm. Ihı. Nəyə görə? Çünki hər süzülməzdən bütün bunu həm baxılır. Bu bəli, hamsı süzülür və gündə 2 dəfə, bir səhər tezdən acqarına qəbul edilir, bir çay qaşığı bal ilə. Yəni bunun bir stəkanı səhər acqarına qəbul edilir, bir çay qaşığı balı götürürük. Aha. Bunu da yaxşıca qarışdırmaq lazımdır. İndi kim istərsə abca bura qaynaşsa əlavə olunur ki, ilıq şəkildə olsun. Hava bir az soyuqdur, soyuq olmasın. Amma yadələ soyuq şəkildə qəbul etmək olar. Bunu səhər tezdən ac qadına bir stəkan qəbul edilir. Qalanı isə saxlanılır ev temperaturunda və axşam yenə bir çay qaşığı bal əlavə edilir bucứ axşam yatanda, yeməkdən bir 1 saat sonra daxilə qəbul edilir bu məhlul qutarına qədər, yəni hər gün bunu bir dəfə bu cür dəmləmək lazımdır, qutarına qədər istifadə etmək lazımdır. İldə bir dəfə məsləhətdir. Bu əvvəllər 5 ildən bir nəzərdə tutulurdu amma indiki vəziyyətə, indiki cəmiatımızın sağlamlığına görə ildə bir dəfə qəbul etmək yol var. Adı da cavanlaşdırma reseptidir. Təşəkkür edirəm. Çox sağ olun. Hər biriniz gəldiyiniz üçün əziz tamaşaçılar, xatırladıram ki, artıq ə, bizim verilişimiz səhərdə olacaq. Yəni 3-cü, 4-cü, 5-ci günündə olacaq. Bizim isə vaxtımız bu gün burada sona çatdı. Biz sizin də sağollaşırıq. Sabah görüşmək ümidi ilə sizdən ayrılırıq. Sağ olun, sağlamlıqla qalın və çaresiz qalmayın.